Bakı Gənclər Mərkəzində 2-ci Milli Mükafatının təqdimetmə mərasimi keçirilib. Milli mətbuatımızın 147-ci il dövrünə münasibəti ilə keçirilən tədbirdə Milli Məclisin deputatları, müxtəlif qurumların rəhbərləri, media nümayəndələri, Vətən müharibəsi iştirakçıları və incəsənət xadimləri iştirak ediblər. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçən qəhrəmanların əziz xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Daha sonra ikinci qəzetinin tarixindən bəhs edən səhnəci nümayiş etdirilib. Öz sahəsində fəaliyyəti ilə seçilən mətbuat xidmətlərinin rəhbərləri və media nümayəndələrinə, həmçinin vətən müharibəsində şücaəti ilə fərqlənən bir neçə qaziyə Əkinçi milli mükafatı təqdim olunub. Mükafatlandırma mərasimi bədii hissə ilə davam edib. İncə sənət xadimlərinin repertuarında müxtəlif musiqi nömrələri səsləndirilib.